Azərqaz olaraq borcumuzu bildik ki, bugün sizin səsinizə səs verək və sizlə görüşək. Azərqaz Təsərrüfat Birliyinin sayca 17-ci açıq mikrofon aksiyası baş tutub. Cəlilabad rayonunun Cəfəli kənd sakinlərinin sosial şəbəkə üzərindən birliyin baş direktorunun səhifəsində ünvanladıqları çoxsaylı müraciətlər aksiyanın bu kənddə keçirilməsini vacib edib. Mənim bir dənə arzum budur ki, yəni bu açıq mikrofon aksiyasında özünüzü belə deyək, öz probleminizi açıq şəkildə deyin, qaz təsiratla bağlı. Yəni çəkinmək lazım deyil. Biz bura gəlmişiksə çalışacağıq ki, yəni qısa bir müddətdə sizin belə deyək, problemlərinizin həllinə, qaz təsiratla bağlı probleminizin həllinə dəstək ola. Birliyin baş direktoru Ruslan Əliyev, baş direktorun əsaslı tikinti üzrə müavini Ramil İskəndərov və Azərqaz Təsərrüfat Birliyi yanında yaradılan İctimai Şuranın sədri Xəyal Bəşirov bu kəndə gələrək sakinlərin qaz təchizatı ilə bağlı problem və təkliflərini yerindəcə dinləyiblər. Qazla bağlı nə probleminiz varsa, nə düşündürən sizi məsələlər varsa, məsələləri qaldırın. Çünki belə şans həmişə ələ düşmür. Hesab edirəm ki, bu imkandan istifadə eləmək lazımdır. Azərqaz rəhbərliyi təqdirə layiq haldır ki, sosial şəbəkələrdə hətta sizin kəndinizdən də ünsiyyət saxladığı, əlaqə saxladığı insanlar var. Sizin bu problemləriniz elə dövlətin özünün problemləridir. Bu həll olunan problem də dövlətin hansısa probleminin həlli deməkdir. Vətəndaşlar qarşıdan gələn qış aylarında üzləşdikləri problemləri birliyin rəhbərliyinə çatdırıblar. Nəhayət biz bugünkü günü də gördük. Hələ real deyil, təvəzzəkarlıq olmasın, görəcəyik inşallah. Biz sizdən razıyıq. Yəni, Azərqaz İstehsalat Birliyi ilə bizim görüşümüz heç vaxt olmayıb. Bu birinci dəfədir. Mən elə bilirəm, bu tam yerinə yetiriləcək. 84 yaşım var. 50 ildə dövlətə işləmişəm. Bu yaşa gəlib düşmüşəm. Belə bir yığıncağı indiyə qədər görməmişik. Çox sağ olun ki, bizi yada salıbsınız. Çox sağ olun ki, bizim yığıncağımızı siz qəbul edibsiniz, bizi danışımızı qəbul edirsiniz. Baş direktor ünvanlanan hər bir müraciəti yerindəcə cavablandırıb. Mövcud vəziyyət nəzərə alınmaqla, qısa müddət ərzində Cəfərli kəndinin qazlaşdırılmasının həyata keçiriləcəyini bildirib. Cəfərli kəndi ilə qonşu Çınaxanlı və Həsənli kəndlərinin sakinləri də diqqətdən kənarda qalmayıb. Kənd sakinləri açıq mikrofon aksiyasının keçiriləcəyindən xəbər tutaraq, problemlərini bildirmək üçün səyyar qəbul otağı təşkil olunan Cəfərli kəndinə gəliblər. Vətəndaşlar bu iki kəndin də təbii qazla təmin edilməsini baş direktordan xahiş ediblər. Bu kəndləri bir-birindən ayırmayın. Yəni, bu kəndlər ayrılsə, o iki kənd hesabı edir ki, pis vəziyyətdə qalacaq. Mən ona görə sizdən xahiş edirəm, bu işə nəticəli alınsın. Cəfərli, Çınaxanı, Həsənli. Bunu çəkəndə, bunu ayırmaq olmaz. Bunu çəkəndə belə olmalıdır. Xahiş edirik, bizim bu xalqın xahişini eşidib, bizə yardım edəsiniz. Birliyin rəhbəri vətəndaşların problem və təkliflərini dinlədikdən sonra sözü gedən hər üç kəndin qazlaşdırılması ilə bağlı tapşırıq verib. Digər iki kənddə bir-birindən bitişikdir. Ona görə indi biz elə bu sizi dinləyərkən və sonra biz öz danışıqlarımızı apardıq ki, hansı imkanlarımız var və biz nə edə bilərik. Bu üç kənd üzrə işlərə başlayacaq. Yəni, bu da sizin üçün rahatçılıq olsun. Qeyd edək ki, oktyabr ayının 10-una dək Birliyin Təmir Tikinti İdarəsi tərəfindən Cəfərli, Çınaxanlı və Həzənli kəndlərinin qazlaşdırılması işlərinə başlanılacaq.